Salam, halınız yaxşı olsun. Mən bir müddət axtarışdan, Google, YouTube, internetdə axtarandan sonra sifariş verdiyim saç qırxan maşınımı nəhayət ki bu gün aldım. Maşının adı Moser 1400. Bu məhsulun mənə gəlib çatmasında zəhməti olan satıcı İlkin qardaşa çox sağ ol deyirəm. Mən bu maşını öz istifadəm üçün almışam. Bundan ən çox saqqalımı, üzümü səliqəyə salmaqda istifadə edəcəm. İstəyirəm bu qutunu, içindəkilərini göstərim və bu məhsul haqqında fikirlərimi sizə danışım. Qutunu açmazdan əvvəl qutunun üstündə olan əsas əlamətləri ilə sizi tanış edim. Holoqramı, üzərində olan holoqram və holoqramın üstündə yazı. Moser Made in Germania, Almanya istehsalı. Sonra bu holoqram elə yapışdırılıb, onu dırnaqla qopartmaq mümkün deyil. Üstündə barmağımı gəzdirəndə hiss edirəm ki, bu holoqram qutunun üst hissəsi ilə, qutunun səthi ilə eyni deyil, hətta biraz da içəridədir. Bu holoqramı elə bil bura 30-durublar. Biraz da dərindədir elə bil ki, sanki. Garantiya 3 il. Bəzi yerlərdə oxudum ki, bu maşınlar üçün orijinal versiyada 2 olur. Amma bizim bu versiyamızda 3 il garantiya yazılıb. Sonra burada belə bir yazı. Qıraqlarda o qədər diqqət yetiriləsi bir yazı yoxdur. Qutunun altında ən çox diqqət yetirməyə bu etiketi sizə göstərirəm. Bu etiket buraya yapıştırılmayıp, bunu da dırnağla kopartmak olmur. Bu etiketin burada şeklidir. Şekli etiketle kutunun sathi eğridir. En çok 14.00-0051'e dikkat etmek lazımdır. Sonra qutunun qapağını yapışdırmaq üçün belə bir dairə formasında yapışqan banddan istifadə olunub. İndi isə qutunu açım, içindəkilərinə baxaq. Qutunun içində birinci olaraq istifadə kağızıdır, istifadə kitabçası. Bu maşını istifadə qaydaları yazılıb burada. Bir neçə dildə yazılıb. Həmçinin rus dili də var, türk dili də var. Sonra maşının özüdür. Bu maşının özü. Maşının ülgüclərinin qapağı. Dişlərinin qapağı. Sonra maşının ülgüclərini yağlamaq üçün yağ. 2 ədəd nasatka, rus dilində nasatka deyirlər. Nömrə 1 və nömrə 2. Bunların vasitəsilə qırxılan saçın ölçülərini təyin etmək olur. Bu kağızda da ikinci nasatkanın darabın istifadəsi göstərilib. Bu da belə. Ən sonda belə bir fırçadır. İş bitirəndən sonra bu fırçayla təmizləmək üçün. Assalam. Qutunun içindəkiləri bitdi. Qutu boşdur. İçindəkiləri bu qədər. İndi isə baxaq maşının özünə. Satıcının dediyinə görə bu maşının keyfiyyət göstəricisindən biri də ülgüclərinin müxtəlif rəngdə olmasıdır. Fikir verin. İki ülgücü var. Üst və alt. Alt ülgüc gümüşü rəngdədir. Üst ülgüc isə qara. Alan zaman bunu da diqqət etməyiniz lazımdır. Sonra Moser yazısı Made in Germaniya, Almaniya istehsalı.
Maşında belə bir pedal var. Ya bilmirəm necə adlandırırsınız bunu. Bu pedal vasitəsilə alt dişləri, alt ülgücüyü hərəkət etdirmək olur. Qabağa, geri. Bu nə üçündür? Bu onun üçündür ki, əgər maşını nasatkasız istifadə ediriksə, bunun vasitəsilə saçın uzunluğunu 0,1 millimetrdən 3 millimetrə qədər seçmək olur. Bunu istədiyimiz vəziyyətdə saxlamaq üçün bu düymədən istifadə olunur. Məsələn, verdik irəli, bu düyməni arxaya çəkirik və belə qalır. Əgər həmən vəziyyətdən çıxartmaq istəyiriksə, qabağa veririk, çıxardırıq. İstədiyimiz vəziyyətdə saxlaya bilirik. Sonra söndürüb yandırma düyməsi. Burada belə bir yer də var. Bu da bəzilərində üç bucaq formasında olur. Burada isə pilusa oxşayır. Deyilənlərə görə orijinallığı göstərən bir əlamət də bunun pilus olmasıdır. Bunu bərkitmək, bir də boşaltmaq olur. Sonra maşını asmaq üçün belə bir halqa. Saç qırxan maşının kabeli uzundur, 2 metr. Burada yazılar var kabelin üstündə. Bəzi yerlərdə deyirlər, bu yazılar orijinalda iri-iri olmalıdır. Bəziləri deyir, xırda olmalıdır. İndi kim düz deyir, onu bilmirəm. Bizim bu maşında kabelin üstündə olan yazılar xırda şriftlərlə yazılıb. Maşınımız akkumulyatorsuzdur. Birbaşa toka taxılmaqla işləyir. Cəhər elektrik mənbəyinə taxmaqla işləyir. Vilkasıdır. 2,5 amper. 250 volt. Sonra maşının korpusu plastmasdan hazırlanıb. Sürüşkən material əldə xoş təsir bağışlayır. Ağırdır, 520 qram. Bu maşın internet mağazalarında bunun qiyməti 30-50 dollar arası dəyişir. Mən isə bunu 50 manata almışam. Yenə deyirəm, çox sağ olsun satıcı məni aldatmadı. Kaş belə satıcıların sayı çox olsun. Bunu bir dəfə istifadə etmişəm. Özünü çox yaxşı göstərdi. Necə deyərlər, saçı yağ kimi kəsirdi. Bundan sonra da davamlı olsun. Maşının bu hissəsində Made in Germany yazısı həkk olunub bura. Sonra burada da belə bir yazılar var. Ustaların dediyinə görə əsas bunda zərif yer bu hərəkət olan hissəsidir. Hərəkət etdirilə bilən hissəsi. Bu əldən düşüb zədələnsə, demək olar ki, maşın sıradan çıxır. Gərək bu hissə dəyişdirilir. Bu da belə. Sonra bu nasatkalar. Nasatkalar 2 dənədir. 1 və 2. Birinci nasatka ilə saçı 4 millimetrə qədər. 4 millimetr saxlamaq olur uzunluğunu. İkinci nasatka ilə isə 4 millimetrdən başlayır. Maşına taxım bunu, göstərim sizə. Burada ölçülər var. Dörddən da 18-ə qədər. Bax, burada saçın uzunluğunu seçmək olur.
ayırmaq üçün isə bunu qabağa verib buradan ayırmaq lazımdır. İstifadə etməzdən öncə kitabda yazılıb yağlamaq lazımdır. İstifadədən sonra bu fırça ilə maşınımızı təmizləməliyik. Məncə maşın haqqında hə bir də bu maşının istifadə zamanı vibrasiyası çoxdur. Bilmirəm buna öyrəşməmişəm ya tədricən bu keçəcək məndə, amma çox hiss edirəm vibrasiyanı. Maşını işə salanda özünə məxsus bir səslə başlayır maşın işləməyə. Əvvəllə bil ki, bir çıqqıltı gəlir, sonra başlayır işləməyə. Bunun haqqında da kitabçada var, normal halıdır bu maşınlar üçün. Narahat olmağa dəyməz. Maşını işə salanda əvvəl gələn səs. Sonra maşının vibrasiyası. Maşın haqqında bildiklərim bu qədər. Kimin əlavəsi varsa komentlərdə bildirsin, fikirlərini yazsın. Diqqətinizə görə çox sağ olun, salamat qalın.